Ötən gün Gənclər Fondunun dəstəyi ilə sərhəddən sərhədə layihəsi çərçivəsində Şimal bölgəsinə səyahət edilib. Ətraflı növbəti sujetimizdə. Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi, Azərbaycan Velosiped İdmanı Federasiyası və Gənclər Üçün Təhsil Mərkəzinin tərəfdaş təşkilatçılığı ilə Tərlan Zülfüqarovun sərhəddən sərhədə layihəsinə start verilib. Layihə Azərbaycanın cənub qapısı olan Astaradan şimal qapısı olan Xaçmaza qədər əhatə edir. 4 gənc Astaradan Xaçmaza qədər olan rayon və şəhərlərdən keçərək, olduqları hər rayon və şəhərlərdə gənclərlə görüşüb sağlam həyatı təbliğ ediblər. Məqsəd bilavasitə olaraq sağlam həyat təbliğ edəmək insanlarda, yəni söhbət gənclərdən gedir. Gənclərin sağlam həyat təbliğ eləmək velosiped idman növünü onları aşılamaqdır. Layihə rəhbəri Tərlan Zülfüqarov bu turla gənclər arasında sağlam həyat tərzinin təbliği ilə bərabər qlobal və aktual məsələlərdən biri olan ekoloji problemləri də gündəmə gətirərək, yaşından aslı olmadan hər kəsin velosipedlərdən nəqliyyat vasitəsi kimi istifadə etməsinin həm sağlamlıq, həm də ekoloji mühitə faydalı olacağını diqqətə çatdırmaq olduğunu bildirib. Velosiped sürməkdə sağlamlığa daha çox xeyirdir. Ən çox da insanlarda stresin qabağını alır. Və ya ağır iş rejimindən sonra bir yarım saatlik və yaxud da ki, bir saatlik və isə sürərlərsə, insan orqanizmdə yüngüllük yaranır. Bu da ömrün uzanmasına kömək edir. Ekolojiyə xeyirdir, həm də ki, ən çox da ölümün qarşısını alır. 740 km məsafəni qət etmək üçün yola çıxan gənclər yol boyu gənclərlə görüşüb, rayonlarla tanış olub və ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. Layihə ötən gün Yalama keçid məntəqəsində yekunlaşıb.